Salam Azərbaycan. Mən Maksud Mahmudov. Bugünkü müraciətim sırf ziyalılarımıza, müəllimlərimizə, həkimlərimizə, bütün elm adamlarımıza olacaq. Biz keçən həftənin 6-cı günü Hüseyin TV-də 6 bloger, düz o qardaşlar blogerdi, mən bloger deyiləm. 5 bloger və mən xalqa müraciət elədik ki, ayın 4-ü saat 16:00-da Türk səfirliyinin qabağına çıxıb Türkə qal şarı ilə bir saatlik orada yürüyüş keçirin. Bizə saatlik. Mən əminəm ki, ay mənim ziyalılarım, ay mənim xalqım, ay mənim həkimlərim, ay mənim müəllimlərim, ay mənim elm adamlarım. Vallahi sizə polis tərəfindən heç bir şey olmayacaq. Biz 28, artıq 29 ildir 20% işğal altında olan torpaqlarımızı Türkün sayəsində alacaq. Ay ziyalılar, ay baş üzə dönün. Neçə ildir bu hakimiyyət, bu iqtidar rejimi aldı. Quru-quru söhbətlərdən başqa heç nə olmadı. Heç olmasa sabahları, ay müəllimlər, ay həkimlər, siz durub istifa deyib qışqırmırsınız ki, siz durub orada artıq bir söz demirsiniz ki, siz durub sırf Türkün qalmasını Türk səfirliyinin qabağında tələb edirsiniz. Bu hakimiyyətdən bizim indiki bu diktatura hakimiyyətindən tələb edirsiniz ki, nəinki Rusa qulluq eləyincə elə qardaşlarımızdır da, hər bir zaman necə 18-ci ildə gəlib bizə yardım oldular, belə indi bu günlərdə yardım olsunlar. Ay mənim alimlərim, pensiya çıxanlar, ziyalılar, necə dolanırsınız, yaxşı dolanırsınız? Ay müəllimlər, necə dolanırsınız, yaxşı mı dolanırsınız? Və yaxud həkimlər, necə dolanırsınız, yaxşı mı dolanırsınız? Çıxın, sözü deyin, çıxıb orada başqa lozunlarla danışmaq lazım deyil. Sırf Türkə qal. Bugünkü gün torpağımızı, Qarabağ ermənilərin ayaq altında tapdalanan torpağımızı siz bu günləri Türkə dəstək olmağı ilə deyə bilmirsinizsə, hansı 20% işğal altında olan torpaqlarımızın geri qaytarılmasını istəyirsiniz? Rus sizə torpaq verəcək, ay mənə qulaq asan ziyalılar, ay müəllimlər, ay həkimlər. Siz öz haqqınızı tələb eləyə bilmirsiniz. Heç olmasa çıxın Türk səfirliyinin yanında, vallahi siz kimi işlə deyəndə, çıxın Türkiyə dəstək lozingi ilə həmin o saat, sabah ayın 4 saat 16:00-da sabah çıxın o mitingə. İnanın mənim ziyalılarım, mənim həkimlərim, mənim elm adamlarım, bəlkə də bu Allah Taala tərəfindən bizə verilən bir şansdır ki, Türk 11 minlik qoşunu ilə bura gəlib, qoy burada qalsın. Utanırıq dünyanın hər bir yerində Qarabağı deyəndə. Biz heç vaxt məğlub olmamışıq. Bizim heç vaxt generalımız şəhid olmayıb. Bir dəfə 41-45-də Həcə Aslanımız bütün dünyaya səs saldı. Amma burada namərdcəsinə bizim özümüzün düşmənlərimiz bizim generalımızı Tofiq Həşimovu arxadan vurdular. Heç olmasa gəlin çıxaq. Belə generalların sayı, şəhid balalarının sayı az olsun. Çıxaq Türk səfirliyinin qabağında Türkə qal lozingi ilə şüarlar səsləndirək. Sizə demirlər ki, çıxın istifa, ilham, rədd ol, get. O sözləri qəti işlətmək lazımdır. Sırf bu temada çıxıb şüarlar səsləndirmək lazımdır. Nə vaxta kimi qorxacaqsınız? Ay mənim ziyalılarım, mənim də ailəmdə ziyalılar var. Bu söz mənim ailəmə də aiddir. Nə vaxta kimi gözü kör gəlir, bir polisi görən kimi, oy, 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 eləmə, eləmə, aparma, belə deyəcək biz. Hə, qardaşlar, bir şey ki, ay alimlər, sizin sözünüz yetərlidir, keçicidir. Mən sizi başa düşürəm. Çünki sizin Elmlər Akademiyasının başında Seristan kimi quldur erməni alim oturub akademiyasının başında. Qorxursunuz, qorxmayın. Qorxu hülkü get-gedə qutarır. Get-gedə qutarır. Bugünkü gün Türkə çiynimizi verib Qarabağımızı almalıyıq. Nəyi gözləyirsiniz, mənim gözəl xalqım? Nəyi gözləyirsiniz? Sizdən xahiş edirəm, sizdən rica edirəm, Bakılılar, sizə qurban olun, bütün Azərbaycanlı, mən regionlara bölmürəm, hamınıza qurban olun, sabah saat 16:00, ayın 4-ü, çıxın Türk səfirliyinin qabağına, heç bir əlavə lozinqlar yox, ancaq Türkə qal, Türk gedmə və bizi bu ermənilərdən qutar. Bizi bu 20% torpaqlarımızı erməni düşmənlərinin ayağının altından qutar. İnanın Allaha, Nəcməddin Sadıqov kimlərinə əmin olub biz torpaqlarımızı ala bilməyəcək. Belə bizim şəhid generallarımız, belə şəhid balalarımız bizim bu
Qarabağ döyüşlərində çox itəcək, bizə ancaq türk qardaşlarımız kömək olacaq. Bir daha sizdən rica edirəm, sabah saat düz 16:00 ayın 4-ü çıxın türk səfirliyinin qabağına. Əziz izləyicilərim, sizin başınıza dönərəm, mən baş ağrısı vermirəm. Vallahi Qarabağ, mən baxmayın Bakıda doğulub böyümüşəm, Qarabağın bir balaca santimetrinə də qurban olum mən. Amma bugünkü gün ermənilər oradadır. Ona görə biz çıxıb türk səfirliyinin qarşısında türkdən kömək diləməliyik. Sağ olun əziz izləyicilər.